Ermənilərin mülki vətəndaşlara qarşı təcavüzü davam edir. Bununla bağlı Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında məlumat paylaşıb. Stat. Ermənistanın mülki vətəndaşlara, xüsusilə uşaqlara qarşı təcavüzü davam edir. Düşmənin Smerç raket hücumu nəticəsində Tərtər şəhər sakini 16 yaşlı yeniyetmə Orxan İsmailzadə evlərinin həyətində öldürülüb. Həmin vaxt mövsümlə əlaqədar olaraq Orxan xurma yığırdı. Statın sonu.